Salam. Hər vaxtınız xeyir olsun, əziz YouTube kanal izləyicilərimiz. Hər zaman olduğu kimi, YouTube üzərindən sizlərə daima dəstək olmağa çalışmışıq və bu videoda da müəllimlərin müsahibə imtahanı zamanı qarşılaşacaqları suallar haqqında heç yerdə olmayan qızıl qaydalarla sizləri tanış edəcəyik. Ən geniş məlumatları verəcəyik ki, kifayət qədər məlumatlı olasınız, əziz müəllimlər. Ə deməli, bayaq qeyd etdiyim kimi sertifikasiya imtahanını uğurla vermiş ibtidai sinif və Azərbaycan dili ədəbiyyat müəllimlərinə müsahibə imtahanlarında da onlara uğur gətirəcək, dəstək olacaq, vəsaitlə tanış edəcəyik. Vəsait artıq 4-cü ildir ki, mülk və sertifikasiya mərhələsində müəllimlərin əvəzolunmaz bir kitabına çevrilmişdir və imtahanlardan sonra stolüstü vəsaiti olmuşdur. Vəsaitin 3-cü dəfə yenilənmiş nəşrində minlərdən çox sual yer alır və bütün suallar 2015-ci ildən ta ki indiyə qədər, yəni 2022-ci il ən son müsabiə imtahanında istifadə olunmuş bütün suallar bu vəsaitdə yer alır. Əziz mədirlər, bu vəsait bir canlı ensiklopediyadır. Canlı Google-dur. Vəsaitdən müəllimlər Digər işə qəbul imtahanlarında imtahanı verəcək müəllimlər belə, yəni digər şəxslər belə istifadə edə bilərlər. Ən əsası isə ibtidai sinif müəllimlərinin və digər bütün fənn müəllimlərinin müsahibə imtahanı zamanı, müsahibə mərhələsində ə, istifadəsi nəzərdə tutulmuşdur. Və bayaq qeyd etdiyimiz kimi müəllimlər artıq 4-cü ildir ki bu vəsaitdən yararlanırlar və ya onların stolüstü vəsaitidir. Bütün elmədikləri hər hansısa bir mövzu olduqda açıp vəsaitdən bir dəfə baxmaq kifayət edir. Əziz müəllimlər, bildiyiniz kimi artıq sertifikasiya imtahanları başlayıbdı və artıq bitir, bitəcək bir azdan. Və müəllimlər, sizə növbəti imtahanınızda da daim uğurlar arzu edirik. Hər zaman olduğu kimi müsabiə imtahanı barədə sizə məlumatı mən bildirəcəm. Əziz müəllimlər, gördüyünüz kimi qarşımda olan bu vəsait Müsabiqə Qızıl Qaydalar 2023-dür. Kitabın daxilində minlərdən çox sual izahı yer alır, sual və onun izahı dünya görüş, psixologiya, kurikulum, pedaqoji və metodika olmaqla bütün hissələrdən ayrı-ayrılıqda hissələrə bölünmüş şəkildə verilmişdir ki, sizə rahat olsun. İlk növbədə vəsaitimizdə bizdə başlayır dünya görüş sualları vəsait Seymur Rəfiyevin vəsaitidir. Seymur Rəfiyev tərəfindən hazırlanmışdır. Heç bir yerdə satışda yoxdur. Yalnız Seymur Rəfiyevin öz əlaqə nömrəsinə yazıb və ya zəng edib əldə edə bilərsiniz. Vəsaitdə olmazsa yoxdur. Müəllimlər hansı situasiyalarla qarşılaşa bilərlər? Dərs zamanı dərsə uğurlu olması üçün nələr etmək lazımdır? Şagirdlərin temperament tiplərinə görə hər temperament tipinə görə şagirdlərlə necə işləmək lazımdır? Şagird müəllim-valideyn təhsil üçbucağını necə qurmaq olar? Necə effektiv şəkildə sinifi idarə etmək olar? Direktorla, digər müəllim kollektivi ilə necə gözəl anlaşa bilərsiz? Valideynlərin etdiyi tənqidləri necə qəbul edə bilərsiniz və bunu necə aradan qaldıra bilərsiniz? Təhsildə hansı yeniliklər edə bilərsiz? Deməli, dərsin mərhələləri haqqında geniş məlumat. Psixologiya, deməli, psixologiyadan çox geniş yer ayırmışıq. Eyni zamanda biz dünya görüşü səmizə də yer ayırmışıq daha çox zamanlarda və ən əsasa, deməli, biz müharibə mərhələsində olan sualları yer ayırmışıq ki, Müharibə dövründə bizim şəhidlərimiz, tarixlərimiz, hansı ki vacib tarixlərimiz ən əvvəldə yer ayırmışıq. Bəli, müqavilələrimiz, təşkilatlarımız, hər bir şey haqqında burada geniş məlumat var. Hamısını təbii ki bir videoda demək mümkün deyil. Amma as a sertifikasiya imtahanı vermiş müəllimlər sizə ən çox düşə biləcək sual tipləri psixologiya və kurikulum mövzusudur ə hissəsidir. Siz ən çox ona yer ayıracaqsınız. Biz də fərdi və qrup dərslərimizdə də ən çox bu hissələrə yer ayıracağıq ki, sizə daha yaxşı dəstək ola bilək. Müsabiqə sualları psixologiyası səsi görürsünüz ki, artıq başlayır yeni bir səhifəmizdən. Ən çox sizə nə sual verilir? Əziz müəllimlər, ilk növbədə sizə veriləcək sual tipləri budur ki, özünüzü təqdim edin. Hər bir müəllim gözəl bir şəkildə özünü təqdim etməyi bacarmalıdır özünüzü təqdim edən zaman heç bir halda yalana yol verməməlisiniz. Səlis, axarlı şəkildə özünüzü təqdim edəcəksiniz. Yanlışlığa yol verməyəcəksiniz. Və özünüzü necə gözəl təqdim edərsinizsə, müsahibə mərhələniz də o qədər gözəl keçər, belə deyə bilərik. Daha sonra niyə müəllim olmaq istəmsiniz? Mənfi xüsusiyyətləriniz nələrdir? Müəllim harda müəllimdir? Sizin üçün əl çatmaz nədir? 5 il sonra, 3 il sonra özünüzü harda görürsüz? Şagirdlərdə autizm və down sindromu olarsa, bunu necə aradan qaldıra bilərsiniz? Ümumiyyətlə bu şagirdlərlə işləyə bilərsinizmi? Sizcə sinifdə nə qədər uşaqlan işləyə bilərsiniz? Təhsil üçbucağı nədir? Təhsil üçbucağının effektiv olması üçün nə etmək lazımdır bu? yalnız təhsilsiz uşağı haqqında verilmişdir burada sual, amma bizim kitabımızda suallardan birində bunun haqqında geniş, qəşəng məlumat verilmişdir. Əziz müəllimlər, belə bir fikir irəli sürüm ki, bu vəsait o demək deyil ki, bunu alıb oxudunuz və şablon olaraq cavabladınız getdiniz. Xeyr. Bizim bu vəsait sayəsində siz yeni ideyalarla rastlaşacaqsınız. Hansı ki, müxtəlif müəllimlərin və verdiyi ideyalar var. Bir neçə müəllim tərəfindən məsləhətləşib hazırlanmış bir kitabdır. Hansı ki, Azərbaycanın yeganə kitabdır ki, bu qədər e, zəngindir və zəngin ədəbiyyatla olan e, kitaptan da müəllimlər daha zəngin ideyalar qazana bilərlər. Yəni deməyim ondadır ki, hər müəllimin verdiyi şablon cavablar yoxdur bu kitabda. Siz bu kitabı oxuyaraq özünüzün ağlında olancaq ağlınızda olan cavabı e, daha da mükəmməlləşdirəcəksiniz və yeni ideyalar e, meydana gələcək. Bəlkə də e, beyninizdə olan cavabdan daha gözəl bir cavab səsləndirəcəksiniz. Yəni sual e, suallar sizə şablon gəlsə də e, bizim yeni suallarımız var burada. Dəyəyimiz kimi 4-cü nəşridir. Bu artıq hər il hər müsahibə mərhələsində bu kitab yenilənir, suallar əlavə olunur. Təbi sosial mühit nədir? Şəxsiyyətin formalaşmasında necə idarə edə bilərsiniz? Buling nədir? Mobbing nədir? Özünüzü beş sifətlə təqdim edin. Suisid nədir? Yeniyetməlik yaş dövrü, intiharə meylli uşaqlar necə olurlar? Bu bizim dövrümüzün ən aktual məsələlərindəndir, hansı ki, az yaşlı şagirdlərin və yeniyetmə dövründə olan şagirdlər intihara meylli olurlar. İntihar məktubu haqqında həmin şagirdlərlə necə işləyə bilərsiz? Ümumiyyətlə məktəb psixoloqları ilə necə işləmək lazımdır? Daha sonra şagird özünü psixsedərsə nə edərsiz və s. Baxın, bizim keçən illərdə düşən ən son, ən qaynar suallarımız var. Burada hansısa ki, heyinq nədir? Şagirdinizin evinə gedərsinizmi? Ağar ad günü olarsa onun evinə gedərsinizmi? Şagirdinizdən hədiyyə götürərsinizmi? Söyüş söyərsə nə edirsiniz? Psixoloq, psixiatrın fərqi nədir və s. ailə kimi tam geniş təsəvvür edincə müəllimlər. Deməli bizim psixologiyamızdan 167 və ən yeni suallardan da 32 dənə müsahibə, deməli 200-ə yaxın müsahibədən kurikulum üzrə yox psixoloq psixologiya üzrə sualımız var. Və bunun hamısını biz bir neçə dəqiqə ərzində heçsür sizə ifadə edə bilmərik və onunla bildirək ki, bu sualları əzbərləmirsiniz. Siz bizim dərslərimiz zamanı suallar haqqında biz geniş danışırıq. Bəlkə bir suala bir dərs ayırırıq və bu sizin beyninizə tam oturur. Yəni mümkün deyil çox sual sizin yalnızdan çıxsın. Belə. Daha sonra gəlir bizim kurikulum suallarımız, mödlərlər deməli səhifə 132-dən artıq bizim başlayır kurikulum. Kurikulum nədir? Azərbaycan nə vaxt gəlib? Hansı təhsil nazirinin dövründə gəlibdir? Təhsil haqqında dövlət siyasəti. Önür boyu təhsil nədir? Kampus təhsil nədir? Modul tipli məktəb nədir? Təhsil alanlar, verənlər, onların vəzifələri və hüquqları nədir? Kompetensiyalar, metakompetensiyalar, fən kurikulumu, milli kurikulum. Yəni bu bildiyimiz kurikulum haqqında məlumatlardır. Amma müəllimlər, onu sizə bildirək bir daha ki, miq və sertifikasiya imtahanlarında düşmüş kurikulum suallarından müsahibə imtahanının sualları az da olsa fərqlənir təbii ki, çünki bu müsahibədir. Ə, siz əsasən qiymətləndirmələrə fikir verəcəksiniz. Şagird necə qiymətləndirirsiniz? Hansı xüsusiyyətinə görə qiymətləndirmək lazımdır? Hansı xüsusiyyətinə görə qiymətləndirmək qəti qadağandır daha sonra dərsin mərhələlərini mütləq şəkildə bilməlisiniz. İcmallarınızı necə yazırsınız? Kiçik, böyük sumat qiymətləndirmələr hansı siniflərdə keçirilir, hansılarında keçirilmir? Məzmun xətlərinizi əzbər biləcəksiniz. Bəzən də tədrisin müəllimləri yalnız Azərbaycan dil və ədəbiyyat fənninin məzmun xəttini öyrənir və deyir ki, kifayətdir, amma xeyr, müəllimlərsiz. Hansı fənnini keçirsənsə, o fənnini bilməlisiniz. Bir müəllim bunu bilməyə ə bilməyə vacibdir, yəni mütləq. Daha sonra fəal təlim məsul vəllər nədir? Planlaşdırma haqqında geniş məlumat verməlisiz. Bizim yeni ə, deməli ümumi təhsil sahəsində beynəlxalq qiymətləndirmə proqramlarımız hansılardır? Onlar haqqında geniş məlumat, ə, necə istifadə edirsiniz onları? Yəni ən son STEM, Teams və Pearls haqqında geniş məlumat bilməlisiz. Geniş dediyimiz, yenə də dediyimiz kimi biz bunları əzbərləmirik. Və kitabda da biz bura əzbər bir şeylər yazmırıq ki, müəllimlər qalaq-qalaq kitablar oxumaqdan bezməsinlər. Vəsait elə bir formada qurulubdur ki, hər bir müəllim heç kimin yəni bilindən aslı olmayaraq hər kəs bu kitabı açanda mütləq bir şeydə mütləq bir şəkildə nəsə öyrənir. Yəni heç bir zaman elmə ə elmi formada yazmağa daha çox can atmamışıq ki, tam səlis dildə yazılmışdır ki, hər kəs tərəfindən başa düşülsün. Dərslərimizdə də biz bunu çox gözəl şəkildə təşkil edirik. Əziz müəllimlər, videomuz bu qədər. Və sayt ümumi dediyimiz kimi minlərlə çox sual var və sonda da bizim ə, 2021-2022 il avqust ayında keçirilmiş və sertifikasiyə müsahibə ə, hətta sualları da burada yer alır. Qeyri-səlis mantiq nəzəriyyəsi, stim layihəsi haqqında qızıl dairə, sağlam psixoloji mühit yaratmaq üçün nə eləmək lazımdır, diskrafiya və refleks nədir və s. layı suallarımız yer alır. Müəllimlər, gördüyünüz kimi mü? vəsaitimsa haqqında məlumatımız bu qədər. Vəsaiti əldə etmək üçün tələsin, çünki ilk 50 vəsaiti sifariş edənə Göndəriş pulsuz olacaqdır. Rayonlara və metrollara çatdırılmalarımız mümkündür. Vəsaiti əldə etmək üçün isə 051 644 31 54 Səmir Rəfiyevin öz nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hər birinizə müsahibə imtahanlarında uğurlar arzu edirəm və bu videolarımız silsilə şəklində müsahibə imtahanları bitənə qədər davam edəcəkdir. Hər birinizə uğurlar.